Zəfər Forumunun növbəti ünvanı Ağdam rayonunun Quzanlı qəsəbəsi olub. Ağdam, Ağcabədi, Beyləqan, Füzuli, Bərdə, Tərtər, Zərdab, İmişli, Laçın və Xocavənd rayonlarının təmsilçilərinin iştirakı ilə baş tutan Zəfər Forumu Ağdam Muğam mərkəzində təşkil olunub. Forumda Prezident Administrasiyasının məsul əməkdaşları, Müdafiə Nazirliyi və Yerli İcra Hakimiyyəti orqanlarının rəsmiləri, müharibə iştirakçıları, Azərbaycan ordusunun hərbi qulluqçuları, qeyri-hökumət təşkilatlarının, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Qonaqlar əskərə məktub layihəsi çərçivəsində vətən müdafiəçilərinə məktublar ünvanlayıb. Əməkdar incəsənət xadimi, Prezidentin fərdi təqaüdçüsü, müharibə və silahlı qüvvələr veteranı, Zəfər paradının ssenari müəllifi və aparıcısı Polkovnik Abdullah Qurbaninin moderatorluq etdiyi tədbirdə ənənəvi olaraq görkəmli dövlət xadimi Heydər Əliyevin və Respublikamızın suverenliyi, ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalan vətən övladlarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edən Prezident Administrasiyasının sektor müdürü Vüsal Quliyev forum iştirakçılarını salamlayaraq, 2-ci Qarabağ müharibəsində qazanılan möhtəşəm qələbənin tarixi əhəmiyyətinə bəhs edib. Ermənistanın uzun illər ərzində qurduğu mühəndis istehkam sistemlərini yarıb keçdiklərini, torpaqlarımızın qəhrəman döyüşçülərimizin qanı və canı bahasına azad edildiyini, Azərbaycan xalqının əzmi və iradəsi, iqtisadi gücü, müasir ordu quruculuğu və xalq iqtidar birliyi nəticəsində qələbənin təmin olunduğu diqqətə çatdırılıb. Forum iştirakçıları adından Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət olunub, xalqımıza zəfər sevincini yaşatdığına görə dərin ehtiram ifadə olunub. Qeyd edək ki, növbəti forumlar İsmayıllı, Sabirabad və Bakıda baş tutacaq. Şamxalat Gözəlov, İlgiz Abdurrahmanlı, Dünya TV.